Dostlar, xoş gördük. Bu mövzu hamıya maraqlıdır. Bu günləri sizə izah edəcəm. Ümumiyyətcə, varlıqlar nədir? Cin, şeytan, bütün bunlar mələk də adlandırırlar. Hər deməli mifologiyada, hər dində onların müxtəlif adları var, amma eyni eyni şeylərdir sonda. Deməli, o necə müxtəlif dinlər adlandırır, kimisə Krishna deyir, kimisə Allah deyir, kimisə nə bilim Budda deyir və s. Amma sonuncuda düşünəndə göydə sərhədlər yoxdur. Sərhədlər yerdədir, pasportlar yerdədir. Ölkələr yerdə bir-birindən ayrılır. Bura mənimdir, ora sənindir. Amma göydə bu şeylər yoxdur. Ona görə Allah, Tanrı, yaradan, ali güc, qüvvə, enerji, kim necə adlandırır, adlandırsın, kim necə təsəvvür edir, öz şəxsi işidir. Amma o hamısı birdir. Və adlandırılan mələklər, cinlər, şeytanlar, varlıqlar, ruslar bir başqa adla çağırırlar, İtalyanlar bir başqa adla çağırırlar. Yəni bu eyni şeydir. Okey, gəlin başlayaq sizə izah edin, bu nədir, necə olur və insan olaraq biz onunla nə qədər yaxın olmalıyıq və yaxud nə qədər uzaq olmalıyıq. Baxın, deməli, dünyada iki ölkə hansı ki bu mövzunu dokumentləşdirib, qədim deməli yazıçıların, yazarların, skulptorların sözləri ilə bir Hindistandır və ikincisi Yunanıstandır. Təxminən Yunanistan mifologiyasında 6-7 varlığın adı çəkilir. Hətta onlar 6-7 varlığa yəni ad da qoyublar, status qoyublar. Onların görüntüləri necə olmalıdır və s. Hindistan mifologiyasında Hindistan daha kreativdir. 2-3 varlıq daha çoxdur onların deməli yazarlarında. Təxminən 10-11-ə yaxın varlığın adı və forması gedir. Biz anlamalıyıq ki, bu varlıqlar var. Onların bəziləri xoş, deməli, belə deyək, xəssiyyətlidir. Bəziləri çox neqativdir. Bəziləri çox sinirlidir və s. Biz onlara necə yanaşmalıyıq? Deməli, meditasiya edən insan onları çox vaxtı görməyə başlayır. Bəli, onlar gəlirlər, sənin alanına daxil olmaq istəyirlər, bəzi hallarda olurlar və s. Mən əlbəttə ki, o həftədə 5 dəqiqə meditasiya elədim, mən də gördüm, yox. Elə insanlardan söhbət getmir. Mütəmadi olaraq meditasiya edən insan hər zaman onlarla connection-a çıxır. Hətta Kundalini yoqada da o mövcuddur, orada alan açılır və o alana müxtəlif varlıqlar girə bilir. Əgər sənin Kundalini müəllimən, ustan güclü ustad deyilsə, o qorunma qoymalıdır və s. Deməli, mən onu dəqiq bilirəm ki, bu varlıqlar ruhani yola xidmət etmirlər. Onlar sənə məlumat ötürə bilərlər. Necə bugünkü belə deyək, falçılar, cadukarlar, fala baxanlar, bilmirəm, bəxt açanlar, bəxt bağlayanlar, qara magiya, hərə bir ad özünə qoyub və onlarla işləyir. Nəyə görə işləyir? Çünki insanlar bu şeylərə çox inanırlar və inandıqca onların başına sürətli gəlir və əlbəttə ki, bu da var. Bəzi hallarda insanlar o yollara gedirlər, o insanların vasitəsilə kiminsə baxtını bağlayırlar, açırlar və s. Amma onu bilin ki, siz nə qədər çox ona inansaz, o bir tarakan kimidir. Bax, beyninə saldın, o başlayacaq orada sənə bir çox reallıqları göstərəcək, sənə sübut edəcək ki, bu var. İnanmasan, ignor etsən, o çox zəif qalır, aktiv olunmamış qalır və
Quran sədalarına və yaxud mantralara fərqi yoxdur. Bunlar hamısı eyni yola xidmət edir. Sən onunla zehnini təmizləyə bilərsən və yaxud başqa yollar da var. Haçan ki, sən onun bədənindən zehni, daha doğrusu zehnivə yatan bir deməli ağırlıqdır, məlumatdır. Sən onu oradan uzaqlaşdıra bilərsən. Mənim sizə tövsiyəm odur. Bu bilirsiniz çox aktual mövzudur əslində. Bir çox insanların başına gəlir bu günləri və bəzi hallarda biz düşürük biraz maşennikların, dələdüzlərin əlinə, hansılar ki bizdən külli miqdarda pul başlayırlar istəməyə, onları yakabı bizim bədənimizdən çıxartmaq üçün, zehnimizdən çıxartmaq üçün simvolik bir şey olanda enerji mübadiləsi kimi bir pul, okey. Amma siz görəndə ki, orada fantastik rəqəmlərə başlayır qalxmağa, başa düşün ki, orada yəni o deyil. Həmən işi, həmən prosesi başqa adam da edə bilər, sizi təmizləyə bilər zehninizi, amma simvolik bir rəqəmə. Yəni böyük rəqəm istəyən, belə deyək də, falçı, cadugar, o demək deyil ki, o super professionaldır. O sadəcə olaraq tez varlanmaq istəyən bir insandır və sən düşürsən onun tələsinə. Çalış, düşmə, çünki hər şey səndən asılıdır, uşaq deyilsən. Tamam, bu məsələyə də aydınlıq gətirdik. Qalmışdı varlıqlar. Baxın, bayaq dediyim kimi, onlar ruhani yola xidmət etmirlər. Çünki orada, bilirsiniz, mən şəxsən meditasiya edəndə bir çox şeyləri görürəm, amma mən onları yaxın buraxmıram, öz alanıma buraxmıram. Sən onlara fokusunu salmayanda, diqqətini salmayanda, onlar da sanki sənə belə kənardan səni izləyirlər və orada da yox olub gedirlər. Bu müxtəlif formalarda baş verir. Əgər sən daha çox belə yönəlirsən okkultizma və yaxud neysə xroniki akaşaları öyrənirsən və s. okey, onda o sənə maraqlı ola bilər. Amma əgər sən ruhani yolun bir davamçı olaraq özünü insanlara maarifləndirirsən, xidmətə gətirirsən, o halda sənə varlıqlarla təmasda olmaq, işləmək, ünsiyyətdə olmaq heç də gərək deyil. Onu edir cadukarlar, falabaxanlar və s. Amma bilin ki, orada da yəni müəyyən kainatın qanunlarını, Allahın qanunlarını pozan amillər var. Haçan ki, onlar onu hər dəfə edirlər pul müqabilində və onlar, siz əgər diqqət etsəz, hansısa bir magiya ilə məşğul olan insan və yaxud cadukar, falçı, siz hər zaman görə bilərsiniz ki, onlar özləri qara gündədirlər. Onlar sənə danışacaq ki, canım gözüm, gəl mən sənə izah eləyim, sən necə zəngin ol, nə bilim, həyatıva o kişini gətir, orada villa al, amma özləri baxırsan ki, həyatları qara gündədir. Çox vaxtı bir damxada yaşayırlar, hardasa uzaq yerlərdə, bilmirəm, Xırdalanda, ya hardasa belə qara geyimdə olurlar, gözlərində sanki belə bir işıltı, bir şeytan elə bir ki, formasında olurlar, belə sanki elə həmən o varlığın biri girib oturub o insanın içinə və o da səni hardasa xilas etməyə çalışır. Sən o enerjini ümumiyyətcə hiss eləməlisən, yaxın durmamalısan ümumiyyətcə elə insanlara, çünki o sənə kömək etməyəcək, o yalnız sənin pulunu alacaq və s. Tamam, buna da aydınlıq gətirdik. Baxın dostlar, hər şey bizim özümüzdən asılıdır. Çalışmalıyıq, daha şuurlu olaq, həyatımıza qarşı daha ciddi yanaşaq. Yenə də deyirəm, nə qədər çox sən yaxın buraxdın bu fikri, bu fikir səni alıb aparacaq. Sən daha bir, necə deyim, sən inanmalısan ki, səni Tanrı qoruyur, səni mələklərin qoruyur. Ona görə bu şeylərdən biraz nə qədər uzaq dursan, nə qədər bu mövzulara girməsən, bir o qədər sənə özünü daha yaxşı hiss edəcəksən, zehnin daha rahat olacaq və s. Sizə tövsiyəm yəni budur. Gününüz gözəl keçsin. İnanıram ki, bu video faydalı oldu. Like qoydun, qoymadın, heç bir fərqi yoxdur. Əsas odur ki, mən öz xidmətimi etdim, sənə məlumatı ötürdüm
və sən faydalandın. Gününüz gözəl keçsin. Namaste.